Müğənni afət verman qızına ağır itki yüz verib. Oxuyum.com xəbər verir ki, müğənninin uşağı düşüb. Afət verman qızı bildirib ki, meşədə gəzərkən yolunu azıb. Bu an müğənninin qarşısına it çıxıb. İtin müğənniyə hücumu onu həyəcanlandırıb. Bu da müğənninin uşağının düşməsinə səbəb olub. Hazırda həkim nəzarətindəyəm, deyə müğənni bildirib. Allah şəfa versin. Kəlbəcərdə hərbi qulluqçumuz qəza nəticəsində həlak olub. Unikalın məlumatına görə hadisə Göl-Göl Kəlbəcər avtomobil yolunun Ömər Aşırımı adlanan hissəsində qeydə alınıb. Hərəkətdə olan Azərbaycan ordusuna məxsus KAMAZ markalı yük avtomobili idarəetmədən çıxıb. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Qəza zamanı 1995-ci il təvəllüdlü Zəkatala rayon sakini müddətdən artıq xidmət edən hərbi qulluqçu Vahid Ərəblinski vəfat edib. Qeyd edək ki, vəfat edən hərbiçimiz General Balakişi Ərəblinskinin nəticəsidir. Allah rəhmət eləsin.